Osteoporoz nədir və yaranma səbəbi nələrdir? Sümük əriməsidir. Sümüklərin içərisində boşluqlar yaranaraq sümüyün daxili quruluşunu zəiflədir. Bu da sümüyü qırılmağa və çatlamağa meyilli hala gətirir. Osteoporozu necə müəyyən etmək olar? Osteoporoz daha çox sümük çatlağı və sınıq müayinələrində ortaya çıxır. Ən çox görüldüyü nahiyələr isə əl biləkləri, onurğa və çanaq sümüyüdür. Kimlər daha çox risk qrupuna daxildirlər? 50 yaşdan yuxarı olan şəxslər və ən çox qadınlar daxil. Bir də hormonal preparatlar qəbul edən adamlar. Diaqnoz nəyin əsasında qoyulur? Əsasən rentgenoloji müayinə zamanı qoyulur. Qanda kalsiumun miqdarı və sümük sıxlığının göstəriciləri əsasında da diaqnoz qoymaq olur. Osteoporoz insanlar gündəlik həyatlarında nələrə diqqət etməlidirlər? Bu zaman qidalanma əsasdır. Kalsium və D vitamini ilə zəngin olan məhsullar, misal üçün süd, yumurta, balıqdan istifadə etmək məsləhətdir. Osteoporozun müalicəsi necə aparılır? Osteoporozun müalicəsi əsasən qida ilə yanaşı infraqırmızı şua müalicəsi, magnetoterapiya, müalicəvi idman, lazer terapiyasından da istifadə olunur. Hər şeyi vaxtında edin, müalicəni də.